Gəl vaxtınız xeyir olsun. Mənim 17-ci kataloqun sifarişləri gəldi. Gəlin başlayaq. Şampunlardan danışmaq istəyirəm. Bu şampunlar çox gözəldir, çox xoşuma gəlir. Elio seriyasıdır. Natural arqan yağı var burada və vitaminlərdir. Bu şampunlar həqiqətən çox gözəldir. Çünki saçlarımı çox yumuşaq edir və onları daramaq çox rahatdır. Və bunları istifadə edərək siz yəni kondisioner istəyirsiniz almayın. Çünki sizə lazım olmayacaq kondisioner. Çünki bu şampunlar çox gözəl effekt verir. 3 ədəd almışam, çünki bu şampunlar tez-tez indirimlərə düşmür. İndi isə indirimə düşüb 17-ci kataloqda, ona görə 3 ədəd əldə etmişəm. Bu gecə və gündüz kremidir. Optimal seriyasıdır. Optimal seriyası çox gözəldir. Və bu yağlı dəri üçündür. Bu kremlər üzümə almışam. Əldə qutarab. Bu, üzü təmizləmək üçün vasitədir. Eka Beauty-dir, naturaldır. Bu, çox gözəl seriyadır. Onun kremləri də var. Onun yağı da var. Üz üçün yağı var. Eka Beauty seriyi çox gözəldir, həqiqətən. Naturaldır. Və gördüyünüz kimi, Eko sertifikatı var. Bu sertifikatı hamısına vermirlər. Organik kosmetik yazılıb. Ona görə siz makyajı da silə bilərsiniz bununla. Həm də ki, üzü təmizləyə bilərsiniz. Və bunun iyi çox neytraldır. Sonra belə bir karandaş anama almışam. Bu təzə karandaşdır. Onun rəngi, çalışaram sizə göstərim. O, qara deyil. O, belə bir. Onun rəngi çox da qara deyil. Çeyni kimidir. Ondan sonra makyajı makyaj eləmək üçün belə bir sponjikları almışam. Onlardan 4 ədəddir. Onun gözünün altına eləmək üçün konsiller çəkmək üçün almışam. Çox rahatdır bunlardan istifadə etmək. Qaşlar üçün belə bir Giordani Gold yenə də indirimdə olan tuşlardır. Tuşdur bu. Bəli, tuşdur. Və istifadə etmək qaydası çox superdir. Bir tuş kimi edə bilərsiniz. Gəlin, göstərdim sizə. Baxın. Bu rəng anam üçündür. Açıq rəngidir. Uşu karandaş eləmək ehtiyac olunur. Və biraz tünd özüm üçün almışam. Yox, bu biraz açıqdı, o biri tünd idi. Belə bir tuşlardır. Ondan sonra belə bir batonçiklər var. Wellness batonçikləri. Kim diyeta saxlayır, kim şirniyyat yemir. Bunlardan ala bilərsiniz, çünki onlar naturaldır. Onlar çox datlıdır, mən artıq yemişəm onları. Çox datlıdırlar. Və burada natural protein batonçikidir. Şokolad. Bunun meyvəli olan da var, yəni bu batonçiklərdən. Gördüyünüz kimi burada 7 ədəddir. 1 ədəd 40 qramdır. Burada çox sürdürüm. Ondan sonra belə bir maçalqadır. Bunu siz istifadə edə bilərsiniz. Bunu əsasən bu bel üçündür. Maçımı göstərdim sizə. Onu maçalqa kimi istifadə etmək
sürtürsüz belinizə. Belə bir şey. Və belə bir atama hədiyə almışam yeni ilən. Belə bir çantadır. İşə gedəndə, iki həftəlik işə gedir o, götürə bilər. Burada siz yaza bilərsiniz arzularınızı və hədiyə kimi verə bilərsiniz. Oriflame logotipi yazılıb. Baxın, bunu da siz asa bilərsiniz. Görək, baxın, nə var burada. Belə bilirsiniz, genişdir, çox genişdir. Çox rahatdır bura. Lazım olanları qoymaq. Parfüm və s. Всё, bu kataloqda sifariş edən məhsullar